Hal-hazırda Tovuz Qovlar qəsəbəsindəyik. Gördüyünüz bura Qovlar Şəhidlər Xiyabanıdır. Allah hər birinin məkanını cənnət etsin, ruhunu şad etsin. Hər biri bizim üçün bir qəhrəmandır. Və hər bir vətəndaşın da borcudur ki, şəhidlərimizi ziyarət etsin. Tək özəl günlərdə, bayram günlərində yox, ümumi günlərdə ziyaret etmək hər bir vətəndaşın borcudur. Bunu hər kəs bilməlidir. Bu şəhidlərimiz isə itkin şəhidlərimizdir. Dərd budur. Həqiqətən ata üçün, ana üçün, doğmalar üçün dərd budur. Hələ də itkin olan şəhidlərimiz də Allah doğmalarına səbir versin.